Bağışlayan ve mehriban Allah'ın adıyla. Sima Film təqdim edir. Muxtarnamə. Filmdə çəkiliblər. Fəri Burs Ərəbniya, Mehdi Fəximzadə, Fərhad Aslani, Fəriba Kovsəri, Nəsrin Muqamlu, Mahçöhrə Xəlili, Cəfər Dehqan, Rıza Rüygəri, İnayətullah Şəfiyi, Muhəmməd Sadiqi, Əmin Zindiqani, Şəhram Həqiqət Dust, Muhəmməd Fili, Həbib Dehqan Nəsəb, Ənuşirəman Ərcümən, Kazım Həcir Azad, Mahmud Cəfəri və başqaları. Rejissor asistentləri Rıza Əsgəri, Həmid Mirbagiri. Dekorasiya müdiri Məcid Əli İslam. Səhnə tərtibatçısı Cəlil Futuhiniya. Operatorlar Rıza Qəffari, Əzim Cavanruh. Səs mühəndisi Əli Rıza Qəffari Nəcad. Döyüşlərin tərtibatçısı Mahmud Ərdəlan. İstehsal müdürləri Mahmud Baqir Əşdiyani, Bəhruz Xoşrəzim, Mahmud Qulami. Bəstəkar Əmir Təvəssüli. Qrim üzrə rəssamlar Məsud Vələdbəqi, Abdullah İskəndəri. Redaktor Mehdi Hüseynivənd. Prodüser Mahmud Fəllah. Senar müəllifi və quruluşçu rejissor Davud Mirbagiri. Cimlərdən eşitmişəm ki, deyirlər kiçik nəfs, böyük nəfsin yerini tutur.
Bu hadiseler elə peyğəmbərin həmin öncədən görməsidir. Bidət meydana çıxıb, təhlükəli bidət. Mən Hüseyn İbn Əlinin fitnəsindən başa çıxa bilmirəm. Özü də şairlərin ziyinəti, ədiblərin gözü və Mustafa dininin ən layiqli davamçısı olan bir xəlifənin dövründə. Əgər siz nədənsə başa çıxa bilirsinizsə, deyin, qoy mən biçare də cahil ölməyim. Hüseyn Peyğəmbərin nəvəsidir, yaxşı. Biz ki onu hörmətsizlik eləmirik. Görəsən, Peyğəmbərin qohumu və yaxını olmaq sizcə beyəti pozmağa haqq qazandırır mı? Əbu Ləhəb də Peyğəmbərin əmisi idi. Nuhun oğlu da Peyğəmbər balası idi, amma hər ikisi Allahın kitabında pislənmişdi. Hüseynin İraq ərəbinə hakim olması, atası Əlinin hakimiyyətini davam etdirmək deməkdir. Mən sizin qocalara üzümü tuturam. Əli hakimiyyətinin qoyduğu miras Peyğəmbərin vahid ümmətini parçalamaqdan başqa bir şeylə nəticələndi. Hələ də Kufə Əli hakimiyyəti dövründə aldığı yaraları sarmaqla məşğuldu. Hələ də Əlinin qardaş qırğınına səbəb olan döyüşləri yaddan çıxmayıb. Kufənin bu beyət sındıranları ürəyi qanla dolu olan qəmgin xəlifəyə qarşı neynədilər? Cavan xəlifənin atasının matəmindən çıxmasına qədər səbr eləmədilər. Beyətə belə hörmət eləyərlər. Mərhum xəlifə Muaviyə İbn Əbu Süfyanın etdiyi xidmətlərin əvəzini belə verərlər. Ey ağamız Peyğəmbər evladı, xoş gəlmişsən. Lənət olsun bu qədər naşükürlüyə. Lənət olsun beyətə qarşı belə vəfasızlığa, nifrət olsun belə xəyanət və anlamazlığa. Xətakarların tövbə etməsi üçün vaxt çox azdı. And olsun Allaha, küfəllərin əhdə vəfasızlığı xəlifə Əmirəl-Möminin Yəzid İbn Müaviyyəni elə qəzəbləndirmişdi ki, mancanaq və yanar odlarla küfəni yerlə yeksan eləməyi əmr eləmişdi. Mən tez özümü ona yetirdim. Xəlifəyə yazdım ki, əmir, Kufə sənin üçün Roma deyil. Kufə sənin üçün kafir və Allahsızların şəhəri deyil. Kufə Allah qorusun şəhəridir. Atəşpərəstləri məqlub eləyənlər şəhəridir. Kəsralara qalib olanların şəhəridir. Buna baxmayaraq, xəlifə ehtiyat tədbiri görərək Ərəb İraqına qarşı bir ordu göndərmişdi. Ordu bu günlərdə gəlib çıxacaq. Mən, İbn-i Ziyad, Xorasan Fatihi, Əmirəl-Möminin Yezid İbn Muaviyyəyə Kufədə beyət sındıranların fitnəsini məhv edəcəyimə söz vermişəm. Bəsrədə olduğu kimi burada da məhv eləyəcəm. Əgər nəsihətli olsa, xoş alınca. Olmazsa, sözüm şallaq və qılıncı olacaq. O kəsləri darağacı və zindan gözləyir. Tayfasından aslı olmayaraq, beyət sındıranın canı, qanı, malı və namusu bizə halaldı. Tayfa başçılarına tapşırıram ki, tayfalarında beyət sındıran hər bir kəsin adını bir-bir yazıb bizə təqdim eləsinlər. Əgər hər hansı beyət sındıran əlimizə keçərsə və tayfa başçısı əvvəlcədən beyət sındıran haqqında xəbər verməzsə, onda tayfa başçısı cinayətkardır. And olsun Allaha, cinayətkarı elə evin qarşısında dar ağacından astıracağım. Hey Kufənin valdin məzbaxan insanları! Yenə göydən başınıza hansı bəla gəlib ki, ağzınızı heyranlıqla açıb ona baxır və sanki diliniz damağınıza yapışıb. Yenə Quran demişkən, lal, kar və kör oldunuz.
İbn-i Ziyad'ın Allah evinin minberinden meydan sulaması ve kimsenin ona etiraz etmemesi revadır mı? Allah evinin minberi meğer böyle şahslar içindir? Olmaya mancanaklar, evlerinizin yanması ve Şam'ın nehenk ordusundan korkup din ve imanınızı sattınız, yoksa ağzınıza mühür vurup kulaklarınıza güz verdiniz? Evvelen Şam'ın nehenk ordusu hile ve yalandır. Ne olar? Eğer Yezid İrak'a taraf Şam ordusunu gönderipse, koy göndersin. İraklı ne vaxt Şam ordusundan korkup ki? İraklı defelerle döyüş meydanında Şamlı'ya karşı kahramancasına vuruşmuş ve çok vaxt qələbə kazanmıştır. Mercanenin oğlu Hüseyin İbn Ali ile Kur'an'ın pislediği ve gazablandığı Nuh'un oğlu ve lanete gelmiş Ebu Leheb arasında müqayisə apardı. Ama vay olsun ona ki peygamberin hadisleri ve tuttuğu yol hakkında danışmadı. Ey din alimleri, ey Kur'an bilicileri, ey peygamberin yanında olarak onun sözlerini eşidip davranışlarının şahidi olan sahabeler. Meğer peygamber buyurmayıp ki, mənim əhli beytim cəmiyə bənzər. Əgər ona daxil olsanız xilas olar və əgər arxa çevirsəniz həlak olarsınız. Bu danışan etirazçını tanıyırsan İbn Hüreys? Bəli, əmir. Bazarda xurma satandı. Adı Misəm Təmmardı. Əlinin ən vəfalı tərəfdarıdır. Yoxsa Yezid İbn Muaviyə? Bəs Əlinin nüfuzlu tərəfdarları hansı qəbir sanlıqdadırlar ki? Ayaqyalın bu xurma satan özünü ortaya atıb. Mən Hani İbni Urfə və ya Süleyman İbni Surət Xüzayının meydana çıxacağını gözləyirdim. Cındırından cin ürkən bu xurma satanı yox. Onun əl qolunu bağlayıb saraya gətirin. Baş istəmir. Niyə sadə cəmaata əsil beyət cındıranların kim olduğunu izah etmirsiniz? Deyin görək əsil beyət cındıran kimdir? Yezid'e beyyat edenler, yoksa ondan beyyat bağlamayanlar. Bəli, mən Mercana oğlunun bu sözüyle razıyam ki, fitne baş kaldırıb. Şeraba and içen qumarbaza beyyat etmək fitnedir. Danışmalar. Fitne gündelik namazının eş işlətdən ibarət olduğu əyyaşa beyyat etməkdir. Fitne ilk iki xəlifənin hökmünə etinasız yanaşan qatilə beyyətdir. Fitne meymunbazlığına məşğul olanın xəlifə olmasıdır. Bütün əli ardıcıları bunun kimi olur? Heç olmasa üst başını çırpıb sonra saraya daxil eləyəydiz. Neçə vaxtı bədəninə su dəymir, cənab xurma satan? Siz qüsul eləmirsiniz? Birincisi, torpağın özü də pak edicidir və su olmadıqda istifadəsi mümkündür. İkincisi, bu dünyada balaca bitin qanımı sorması, qəbr evində ilan və əqrəbin kök bədənimi parça-parça etməsindən daha yaxşıdır. Üçüncüsü, nə mənim üstüm toz torpaqdır və nə də bədənimdə bit var. Sadəcə bu, düşmənlərini təhqir və töhmət edərək incitmək istəyən haramzadələrin xasiyyətidir. Atasından bir xəbər. Səbirli olun, əmirim. Bu kişinin bir ayağı gördədir. Yaşadığını yaşayıb, dövranını sürüb. Onunla mübahisə eləmək sizə narahatçılıqdan başqa bir şey gətirməz. Onun kimisi ilə mübahisə sizə yaraşmaz. Onu rüsvaçı şəkildə öldürəcəm. Gelin bu qocanın dilini kökündən qoparın. Sonra uca xurma ağacından asın ki, cəmaat buna baxıb ibrət alsın. La hövlə və la qüvvətə illa billah. And olsun Allah'a, mənə nə edəcəyini bilirdim.
necə öldürüləcəyim haqqında illər öncə Ağam Əlidən eşitmişdim. Əli? Sən Əlidən nə eşitmişdin, axmaq? Necə öldürüləcəyimi demişdi. Əli buyurdu. Misəm, sən pozğun bir qadının oğlu tərəfindən öldürüləcəksən, sənin dilini kəsdirəcək və ruzisini yedigin xurma ağacından astıracaq. Əli yalancıdır. Yalancı! İndi onun yalanı üzə çıxar, axmaq. Səni elə öldürdürəcəm ki, əlinin dediyi yalan çıxsın. İbn Reis! Bəli, cənab. Onu qaranlıq zindana atın ki, həşəratlar bədənini çeynəyərək öldürsünlər. Sən özün əlinin doğru danışan olduğunu bilirsən. Elə isə özünü boş yerə yorma. And olsun bir olan Allaha, İndiyə qədər Əlidən həqiqətdən başqa bir şey eşitmədim. İbn Reis, kəsin onun səsini, rədd eləyin burdan, tez. Keşikçilər! İzin istəyirəm, əmir. Ara gedirsən, İbn Səd. Əmirin izni ilə gedib, siyasətdən uzaqlaşmaq və özümə münasib bir peşə seçmək istəyirəm. Məsələn, hansı peşəni? Məsələn, əkin-biçin və ya ticarətlə. Çobanlıq da pis deyil. Peyğəmbərlərin çoxu peyğəmbər olmazdan öncə çobanlıq eləyiblər. Çobanlıqla məşğul ol ki, bəlkə sənə də peyğəmbərlik verdilər. Mən dünyaya daha peyğəmbər gəlməyəcək fikrinə şübhə ilə yanaşıram. Bu cəmaatın hidayət olunması üçün hələ də rəhbər və yol göstərənə ehtiyacları vardı. Peşəni niyə dəyişmək qərarına gəlmişsən? Əgər üst başından cin hürkən bir xurma satan, böyük qüdrət sahib olan əmiri narahat eləyə bilib, onu taxtına tərəf sıxışdıra bilirsə, deməli bu taxt möhkəm taxt deyil. Sizə qarşı belə eləyiblərsə, onda vay bizim halımıza. Ömər Səd. Bu taxt möhkəm tufanlar qarşısında belə titrəməz. Əgər üstündə oturan qurd ürəyi yemiş, kərgədan dərsi giymiş türküdürsə. Bəs siz niyə narahat oldunuz? Çünki məşq eləyirəm. Gəl. Gedin, mənim üçün dua eləyin. Ölüm arzusunda olan bu şəxs, insanların yanında özümü oyunbazlığa vurmağım üçün yaxşı bəhanə idi. Buna öyrəşməliyik ki, lazım olduqda karımıza gəlsin. Bəzən bir damla gözyaşı ilə insanların ürəyini ələ ala bilərsən. Sədin oğlu, bura rey hakimliyi üçün gəlmisən? Rey hakimliyi? Bəli, rey hakimliyi. Mən xidmət eləməyə gəlmişəm. İstər rey hakimliyi olsun, istərsə də əmirin yanında nökərçilik. İran adlanan yeri Əbu Ubeyd fəth eləsə də, amma Zəfər Səd İbni Əbu Vəqqasın adına yazıldı.
Sed serkerde olandan sonra ise ben kılıncımı öpüp kınına koydum. Nihayet Cemal dövüşünde Ali'nin rehberliği altında dövüşe yollandım. Cemal dövüşünde ben Malik Eşternaha ile birlikte Ebu Ubeyd'in İran'da elediklerini eledik. Bugün peygamberin getirdiği dinin yine de senin kimi pehlivanların kılıncına ihtiyacı var. Yezid şarap içerken peygamberin ebasını giyerek peygamberin sahabelerine ve ehli beyte karşı pisliği eliyor. Yezid Hamza'nın sinesini parçalayarak ciğerini dişlerine çekmeyle meşhurlaşan hemen o kadının evladıdır. İnsanın bütün emelleri kanla onun evladına da geçir. Ciğer yiyen Hinde'den Yezid kimi evlat dünyaya gelecek de Allah evladı gelmeyecek ki. Biz köçerliler namus, gayret ve mertliği meselelerine önem veririk. Muhtar, eğer sen dövüşmek fikrindesen ise mene ve kabileme güvenebilirsin. Allah razı olsun Ebu Zakir. Ben özüm için beyyet almıram. Hüseyin İbn Ali için beyyet almaya gelmişim. Biz Hüseyin'in nökerleri olmuşuq olacak da. Hüseyin'in İraklılara karşı hoş yüz göstereceğini güman elemezdim. Xüsusilə de atası ve kardeşlerine karşı elədikleri namerdlikden sonra. Muhtar yanında olan da qələbə də Hüseyin'le olacak. Uzad elini muhtar. Bir Muhammed'in Allah'ı şahiddir ki, bu beyyət yalnız Ebu Zakir'in ölümüyle pozulabilir. Rey hakimi olmaq üçün vəziyyət sən deyən qədər yaxşı deyil. Reyin yolları da Kufədə olduğu kimi nahamardı. Cavan xəlifənin müxalifləri reydə də at oynadırlar. Ona görə də sən vaxt itirmədən 10 min ərəb döyüşçüsü ilə reyə yola düşməlisən. Xəlifə mənim fikrimi soruşub. Mən səni məsləhət bildim. Məbada məni xəlifənin yanında üzüqarə eləyəsən. Rey hakim olmaq mənim köhnə arzumdur. Bu fürsət əldən verməyəcəyimə əmin ola bilərsiniz. Elə isə vaxt itirmə. Ordunun xərci mənim, ordunu toplamaq isə sənin boynuna. Müxalif və tərəfdar olmalarından asılı olmayaraq, bütün Kufə qəbilələri ilə söhbət edin. Əli qılınc tuta bilənləri cihada çağırın. Məvacib və bəxşişlərdə xəsislik eləmə. Nə haqda düşünürsən? Muxtar Səqəfi haqqında. Onun qəbilələr arasında nüfuzunun böyük olduğunu özünüz də bilirsiniz. Bizim bütün işlərimizi alt-üst eləməsindən qorxuram. Muxtar sənin qaynındır? Kaş ki olmayaydı. Ondan baş-başa gəlmək istəmirəm. Elə isə aradan götür. Yəni muxtar öldürüm? Rey hakimliyinə deyməz. Muxtar öldürmək çətin məsələdir. Yoxsa sən öz arvadından qorxursan? Canımdan qorxuram. Muxtarın müridləri çoxdur. Şübhəsiz ki, qatilindən qisas alacaqlar. Onun ölümünü mənim boynuma ata bilərsən. Muxtarın ölümünü bu qədər arzulayırsınız? Muxtar yaşadıqca Kufənin qiyamı yatmayacaq. Əlbəttə onu öldürməyə məcbur deyilsən. Muxtar dura-dura bu qədər qoşun yığacağına əminsənsə, bu meydan, bu şeytan. Baxaq görək, nə eləyəcəksən? Bilirdim ki, Yezid hakimiyyət başına gələndən sonra vəziyyət çox çətinləşəcək. Üməyyə övladları uzun illərdir ki, hakimiyyətdədilər. O, hər bir şeyi yaxşı bilirdi. Maviyə hər şeyi çeynəyib Yezidin ağzına qoyub. Yezidə isə sadəcə odmaq qalıb. Boğazını sıxarıq, Əbül Hədi. Həmin tikəni geri qaytarmağa məcbur eləyərik. Hansı qüvvə ilə? Hansı güclə? Hicazdan tutmuş Xorasana qədər hamı Yezidə tabi idi. İplərinin üstünə odun yığmaq mümkün olmayan küfərlərlə dünyanın yarısına hökmranlıq eləyən bir şəxsə qarşı çıxmaq istəyirsən? Deməli, mən bura gəlməkdə səhv eləmişəm.
Mənim tanıdığım Əbülhədid dağlar kimi möhkəm idi və heç nədən çəkinməzdi. Neyniyə bilərəm, ay rəhmətliyin oğlu? Yumruğumla zindanı döyəcləyim. Döyəclə! Mən sənin əliyinin zamanında olduğu kimi qeyrət və şücayətlə döyüşə atılacağını ümid eləyirdim. Heç vaxt yadımdan çıxmaz ki, Siffeyn döyüşündə necə özünü Şam qoşununa vuraraq düşmən leşlərini yerə sərirdi. Həmin qəhrəmanlığın sonu nə oldu? Əmir ibn As nizələrə Quran taxdı. Kufənin uzun qulaqları isə əlini kafir adlandıraraq boğazına qılınc diriyib onu təslim olmağa səslədilər. Əgər mən və qəbiləmlə iş düzələcəksə, al, bu da mənim beyyət əlim. Kufəlilər vəfasızdırlar, Muxtar. Peyğəmbər övladını boş yerə İraq yollarına salmayın. Mən Hüseynin Kufiyə dəvət edilməsinin tərəfdarı deyildim. Amma dostlarım mənimlə razılaşmadılar. Artıq Hüseyn Kufiyə yola düşüb. Qeyrətin Peyğəmbər övladına kömək eləməməyə icazə verirsə, o zaman eləmə. Mən gəldiyim kimi də qayıdaram. Sənə cavab vermək üçün gözlərinə baxa bilmirəm. Əgər Kufəlilərin vəfasına zərrə qədər inamım olsaydı, Siffeyində olduğu kimi əynimə kəfən geyinib döyüşə yollanardım. Çox təəssüf, canavarın tövbəsi ölümdür. Mən ağlımın hökmü ilə deyil, ürəyimin hökmü ilə Hüseynə beyyət elədim. Razıyam, canavarın tövbəsi ölümdür. Kufəli cilosuz ata bənzər, vəfasızdır, əhdini danandı. Amma sənə nə olub axı? Hüseynin haqqı olduğunu qəbul edirsən, yoxsa yox? Mən Hüseynin haqqı olmasını inkar eləmədim, Muxtar. Çox gözəl. Əgər qiyamətdə Hüseynə niyə kömək eləmədin deyə soruşsalar, mənə verdiyin cavabı verəcəksən? Nə səni Kufəlinin qəbrinə qoyarlar, nə də onların əməlinə görə cəzalandırarlar. İndi özün bilərsən. Dayan, Muxtar. Beyyət almadan gedirsən. Təşəkkür edirəm, Muxtar. Təşəkkür. Vaxtında dadıma çatdım. Sürü və otlaqlara başım yaman qarışmışdı. Hoş gördük, Kiyan. Nə xəbər gətirdin? İndiyə kimi təxmin elədiyimiz ehtimalların hamısı yanlış çıxdı. İbn Mərcanə sakit gəldi. Özü də qoşun və cahu cəlalsız. Elə paltar geymişdi ki, hamı Hüseynin gəldiyini düşündü. Minbərə çıxaraq meydan suladı. Bütün üsyançıları cəzalandıracağı ilə təhdid elədi. İlk işi Misəm Təmmarın tutulması oldu. Misəm döyülərkən, bütün Kufəlilər bu mənzərəni sakitcə izləyirdi. İbn Ziyad Kufəlilərin avamlığından istifadə eləyəcək. Kufiyə qoşunsuz gəlməsinin səbəbi Kufəni Kufəlilərin əli ilə almaqdır. Bizim sadə löh dostlarımıza çatdır ki, Kufəllərin xoş və şirin dillərinə aldanmasınlar. Misəm Təmmarın tutulması o deməkdir ki, Kufəllər zərrə qədər dəyişməmiş və həmin vəfasız insanlardır. Bəs sən neynədin, Muxtar? Lazım olan işi görə bildim. Bu qəbilə cəmatının bir tükünü dəstə-dəstə Kufəliyə dəyişmərəm. Ömər Sədə Reyə hücum eləmək üçün qoşun toplamaq əmr verilib. Reyə yoxsa Kufiyə? Güya Reyə. Amma əslində sən deyəndi. İbn Mərcanə Ömər Sədi Rey hakimi olacağı ilə aldadaraq tələyə salıb.
Axırda Rey hakimliyinin xəyalı bu axmağı dəl eləyəcək. Müslümin izinə düşməyiblər ki? Hələ ki, yox. Amma çox keçməz. İbn Mərcanə yerini bərkidən kimi Müslümlə də haqqı hesab çəkəcək. İbn Ziyadın Müslümin Kufədə olmamasına inanmağını təsəvvür eləmirəm. Necə yəni? Necəsini bilmirəm. Hər halda ehtiyatlı olmaq lazımdır. Kiyan, dostlarımıza söylə ki, Müslümi göz bəbəyi kimi qorusunlar. İbn Ziyad hiyləgərliyin tanrısıdır. Onun Hüseynin paltarından geyib Kufiyə daxil olması heç cinlərin ağlına gəlməzdi. Ola bilsin ki, onun casusları içərimizə soxularaq Müslümin yerini öyrənməyə çalışacaqlar. De ki, Müslümin yerini tez-tez dəyişsinlər. Müslüm əsla uzun müddət bir yerdə qalmasın. Muxtara de ki, İraqın bitərəf qəbilələrini də unutmasın. Onlarla elə söhbət eləsin ki, doğrudan da bitərəf qalıb düşmən tərəfinə keçməsinlər. Ömər İbn Səədə çoxlu qızıl verməklə həmin qəbilələrdən ordu təşkil eləmək tapşırılıb. Qəbilələr dini məsələlərə eytinasız yanaşsa da, amma öz adətlərini arxa çevirməzlər. Onların öz azadlıqlarını pula satmalarına imkan vermək olmaz. Muxtarın daha bir tövsiyəsi var idi. Eşidirik. Muxtar yaman narahat idi. Nə musmus eləyirsən cavan? De görüm muxtarın sifarişi nədir? O nədən narahatdır? Muxtar müxaliflərin şiə adı altında bizim dəstəmizə qoşulacağından narahatdır və deyir Müslümin yeri haqqında öz aramızda belə danışmayaq. Muxtar tapşırdı çatdırım ki, Müslüm tez-tez yerini dəyişsin və bir yerdə çox qalmasın. Məncə Muxtar ifrat dərəcədə ehtiyatlıdır. Ona qalsa biz hətta göz bəbəyimizə belə etibar eləməməliyik. Yəni biz o qədər acizik ki, düşməni dostdan ayıra bilməyib onu öz içərimizə bıraxaq? Əsəbləşmə, Süleyman. Muxtar həmişə tədbirli insan olub. Dediklərində də həqiqət var. İbn Ziyad Kufəyə hiyləgərliklə daxil olubsa, deməli əlaltılarını aramıza soxub sirrimizdən xəbərdar ola bilər. Ha, Nican, əgər Müslüm sənin evindən çıxıb başqa yerə getsə, bizim onunla görüşməyimiz çətin olacaq. Sənin xəstə olmağın bizim bura gəlməyimiz üçün yaxşı bəhanədir. Heç kim bundan şübhələnməz. Qardaşlar, Muxtar demək istəyir ki, ağıl ehtiyatlı olmağı tələb eləyir. İndi ki, biz gizlincə yaşamağa məhkum edilmişik, o zaman yaxın və uzaq insanlarla görüşməkdən imtina eləməliyik. Tam güvənmədiyiniz və zərrəcə şübhələndiyiniz insanlara bizim sirlərimiz haqqında danışmayın. İbn Hüleys. Bəli, əmir. Hani həqiqətən xəstədir, yoxsa bizim yanımıza gəlməmək üçün özünü xəstəliyə vurub? Həqiqətən xəstədir, əmir. Mən özüm də ona dəyməyə getmişdim. Qızdırmadan o tutub yanırdı. Maraqlıdır. Ebi yox. Biz onun görüşünə gedərik. Düşməninizi görməyə gedəcəksiniz? Xəstəyə baş çəkmək peyğəmbərdən qalıb. Xəstə düşmənə baş çəkməyinsə, iki qat səbəbi var. Eşitdin, İbn Əqil? Bu haramzadənin sifarişini eşitdin? İbn Mərcanə bu gecə mənə baş çəkməyə gələcək. And olsun Allaha ki, onun mənə baş çəkməsi şeytanın mənə baş çəkməsidir. O mənə baş çəkməklə özünü avam insanların yanında mərhəmətli göstərmək istəyir. Qulaq as, Müslüm. Bugün onu məhv eləməyin və Kufəni Hüseyn üçün hazırlamağın əlverişli vaxtıdır. Nə deyirsən? Nə etməyimi istəyirsən?
Əlbəttə. Öz evimdə bu şeytanı qətli yetirməklə qonaq qatil adını qazanmaq istəməzdim. Amma qoy mənim atsanım qurban olsun Hüseynin bir telinə. İbn Mərcanən öldürməyə hazırsan? Axı necə? Əlbəttə ki, qılıncla bu otaqda gizlənərsən. Elə ki, eşitdin, mən su istəyirəm. Tez içəri girib bir qılınc zərbəsi ilə işini bitirərsən. Tərəddüd eləmə, Müslim. Heyf ki, bu xəstəlik məni tamam əldən salıb, yoxsa öz əllərimlə onun canını alardım. Bu hilələr anasının sağ qalması, Siffeyn döyüşündə əlinin başına gələnlərin təkrarlanması deməkdir. Yəni, ədalətli hakimiyyətin bərpa edilməməsi deməkdir. And olsun Allahımıza. İbn Mərcanənin Kufəyə gəlməyinə səbəb, axırda Kufəni Hüseynin qətilgahına çevirməkdir. Ağrıdan dayana bilmirdi. Sizdən qabaq dözməyə yatağa uzandı. Dişləri ilə titriyirdi ki, sınıb yerə töküləcəyindən qorxduq. Hani? Hani can? Təzə yatıbsa oyatma. Özü demişdi ki, hakim gələn kimi məni oyadarsız. Hani can? Hani, Hanican. Hanican, hakim gəlib. Oyan. Canım bir bala ya şeyh. Dua eləyəcəm ki, tezliklə şəfa. Ey əl, sən Allah titrəmə. Ey yürək, sakit ol, sakit ol. Su! Ciğerim yandı. Vurdun? Üzüm qara olsun. Üzüm qara olsun qonağa qılınc çəkdiyin üçün. Üzüm qara olsun. İbn Əqil, bu hərəkətinlə əminin əlinin başını aşağı saldım. Əli, naməncəsinə, düşməninə qılınc çəkməzdi, yox. Əli, heç qatilini belə öldürmədi. Su, su. Mənə bir qurtum su verin, Əbasəd.
Film 2011-ci ildə Salam Studiyasında dublyaj olunub. Dublyajın rejissoru Emin Abbasov, rejissor assistenti Vüsal Məmmədov, səs rejissoru Hüseyin Həsənov, tərcümə edən Şahin Yahyayev, redaktor Teymur Quliyev, montaj Ceyhun İbrahimoğlu, inzibatçı Vaqif Aslanov, dublyajın direktoru Emin Abbasov. Texniki dəstək Buta Film Kino Şirkəti. Filmi dublyaj etdilər Rasim Balayev, İlham Əskərov, Eldəniz Rəsulov, Pərviz Bağırov, Hacı İsmailov, Kazım Abdullayev, Abbas Qəhrəman, Məmməd Səfa, Vahid Əliyev, Nəcibə Hüseynova, Gülnarə Zülalova, Ofeliya Novruzqızı, Hüsniyə Mürvətova, Pərviz Məmmədrızayev, Rövşən Məmmədli, Qədir Mirzə, Cəlal Məmmədov, Vüsal Xalqov.